Salam, hər vaxtınız xeyir dəyərli izləyicilərimiz. Yeni bir video ilə qarşınızdayıq. Bugün sizə ən çox bizə verilən sualların cavabı olaraq gözəl bir resept təqdim edəcəyik. Üz ləkələrindən, üzdə olan qara nöqtələrdən, sızanaqlardan, dəri altı sızanaqlardan, ləkələrdən, göz ətrafı qırışlardan və çənədə daha çox yox olmayan dəri altı ləkələr olur ki, həmin problemlərdən əziyyət çəkən, üz dərisində olan problemlərdən əziyyət çəkən xanımlarımız və bəylərimiz üçün çox gözəl bir resept təqdim edəcəyik. Hal-hazırda videoda gördüyünüz xitazan məhsuludur. Bugün hazırlayacağımız maska xitazan məhsulundan olacaq. Bizə lazım olan əsas vasitələr xitazan məhsulu, distilə olunmuş su, bu aptekdən əldə edəcəyiniz distilə olunmuş su və bir də limon suyu lazım olacaq ki, bu da təbii limondan sıxılan limon suyu olacaq. Hazırlama qaydası belədir ki, 10 kapsul videonun gördüyünüz kimi boş bir qaba xitazan məhsulu açılaraq 10 kapsul xitazan tozu əlavə olunur boş bir qaba. Üzərinə 70 qram distilə olunmuş su əlavə olunur. Başqa bir qabda isə 3 qram limon suyu hazırlanır ki, bunun üçün təbii limondan istifadə edəcəyik. Limonu bir başqa qaba sıxaraq hazır şəkildə limon suyundan, təbii limon suyundan şprislə çəkib 3 qram başqa bir qaba tökülür. Onun üzərinə isə 20 qram distil olunmuş su əlavə olunur. Sonra isə bu 3 qram və 20 qram hazırladığımız qarışımı birlikdə qatırıq bayaqki hazırladığımız xitazandan alınan tozun üzərinə. Sonra 10 qramda əlavə olaraq distil olunmuş su əlavə edirik üzərinə və bu gördüyünüz bu qablaşma şəklində istənilən qablaşma ola bilər. Sadəcə biz videoda bu qablaşmadan istifadə etmişik. Yəni ağzı bağlı qablaşma olduğu üçün siz də belə bir qabdan istifadə edə bilərsiniz. Bir gün bu vəziyyətdə qalacaq. Səhəri gündən artıq istifadəyə yararlıdır. Bu qarışımın istifadə qaydasına gəldikdə isə həmin qarışım bir gün qaldıqdan sonra səhəri gün üzünüzü bütün bu qarışımdan hazırlanan lasyonla siləcəksiniz bütün üz nahiyəsini. Birinci gün 30 dəqiqədən sonra üzünüzü yumalısınız. İkinci gündən isə artıq lasyon bitənə qədər lasyondan hər gün istifadə edəcəksiniz. Amma bu səfər üzünüzü yumayacaqsınız və üzünüzdə daha gözəl nəticə əldə etmək üçün də düzgün şəkildə istifadə olunması mütləqdir və bununla yanaşı birlikdə axşamlar istifadə edəcəyiniz bir sistem deyiləcək sizə ki, onlarda daha çox problem olan nahiyələri həmin sistemlə yalnız axşamlar siləcəksiniz. Bununla da daha gözəl nəticə əldə etmək mümkün olacaqdır. Ətraflı məlumat əldə etmək istəyən şəxslər aşağıda göstərilən əlaqə vasitələrindən bizə müraciət edə bilərlər.